5 aprel 2017-ci il tarixində ötən ilin aprel ayında gedən döyüşlər zamanı qəhrəmancasına həlak olmuş Göyçay rayonu Çaxırlı kənd sakini Qasımov Teymur Mikayılovunun vəfat etməsindən bir il keçməsi münasibətilə anım mərasimi keçirildi. Göyçay rayonu icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən tədbirdə Mehdi Səlimzadə başda olmaqla Göyçay ictimaiyyəti iştirak edib. Hörmətli rayonumuzun ictimaiyyətinin nümayəndələri, aqsaqqallar, gənclər, analar, bacılar və hörmətli rayonumuzdan şəhid olan qardaşlarımızın valideynləri, hörmətli şəhid balamız Teymurun valideynləri, qohumları, əzizləri. Bu günlərin biz Azərbaycanın güclər olduğu ədalətsiz müharibədə, apardığı mübarizədə tarixi qələbə qazanılmış və işğal altında qalmış torpağımızın bir hissəsinin azad olduğu o tarixi günlərlə qədər və eyni zamanda bu ağır döyüşlərdə qalib gəlmiş şəhidlərimizin dini qaydalarımıza, İslami qaydalarımıza uyğun olaraq bir ilini qeyd edirik. Xəyallarım vardı mənim, öz dünyam vardı mənim, sevdiyim vardı mənim. Anım mərasimindən sonra ehsan verildi. Ama mən şəhid oldum, yerim gözəldi. Mən şəhid Teymur Qasımovun atasıyam. İcra nümayəndələrinə, icranın başçısına, Mehdi müəllimə, hərbi komissarlığa, Azərbaycan Respublikasının Ali Baş Komandanına öz dərin minnətdarlığımı bildirirəm, bizə qoyduqları hörmətə görə, göstərdikləri qayğıya görə. Mənim evladım aprel döyüşündə Lələtəpə yüksəkliyini alandan sonra Azərbaycanın üçrək bayrağını ora sancandan sonra sabah saat 6-da top atəşinə tutulan vaxtı top mərmisinin bundan aldığı yaradan şəhid oldu. Allah şəhidlərimizə rəhmət etsin. Gülanə Əzizova, Eldar Veysəlov, Vüsal Qərbov, Göyçay Televiziyası.